Mobil operatorlar müəyyən müddət ərzində balans artımı olmayan nömrələri ləğv edərək yenidən satışa çıxarır. Əksər hallarda nömrənin artıq keçmiş sahibi sayılan şəxsin bundan xəbəri olmur. Əvvəllər mobil nömrələrdən yalnız əlaqə vasitəsi kimi istifadə olunurdusa, indi onlar virtual aləmdəki platformalarda qeydiyyat zamanı da əhəmiyyət daşıyır. Ləğv olunan nömrə ilə sosial şəbəkə hesablarında qeydiyyatdan keçilibsə, onda nömrənin keçmiş sahibinin şəxsi məlumatlarının təhlükəsizliyi sual altında qalır. Məsələ ilə əlaqədar mövqeyini öyrənmək istədiyimiz rəqəmsal inkişaf və Nəqliyyat Nazirliyi tərəfindən bildirildi ki, bununla bağlı onlar deyil, mobil operatorlar məlumat verə bilər. Əlaqə saxladığımız mobil operatorlardan birinin əməkdaşı isə qeyd etdi ki, nömrənin balansı 180 gün ərzində artırılmadığı təqdirdə yenidən satışa çıxarılır. Danışıq kartının müddəti bitdikdən sonra 180 gün. Əgər balans artımı olunmursa, nömrə artıq ləğv olunur. Ləğv olunandan sonra istənilən vaxt satışa çıxarıla bilər, amma ki, bir hallar olur ki, bərpa etmək mümkün olur. Yəni sadəcə ləğv olunandan sonra. Atdan çıxmayıbsa onu bərpa etmək olur. Əgər atdan çıxıbsa artıq bərpa etmək olmaz. İnformasiya texnologiyaları üzrə mütəxəssis Elvin Abbasov deyir ki, satışa çıxarıldığı halda nömrənin yeni sahibi əvvəlki sahibinin sosial şəbəkə hesablarına daxil ola bilər. Bu zaman isə onun şəxsi məlumatlarının ələ keçirilməsi təhlükəsi ortaya çıxır. Ya əvvəlki şəxsin bu nömrəyə bağlı Facebookda, Twitterda, təzə adıyla X olan və ya başqa böyük hesablarda LinkedIn-də əgər o şəxsin o nömrə ilə bağlı bir hesabı varsa, yeni istifadəçi o hesabı girə biləcək, oradakı adamın şəxsi məlumatlarını, yazışmalarını, şəkillərini götürə biləcək və bu da öz-özlüyündə etik bir problem yaşayır. Yəni, hack hücumu üçün şərait yaranmış olur burada. Kifayət qədər insanın hesabları ilə keçiriləcək, çünki kifayət qədər insanların nömrələri var ki, ancaq onu bəzi platformalarda istifadə edirlər, bəzi hallarda nömrələr yenidən satışa buraxılır. Bu, demək, kütləvi halda bir problemimiz var bizim əslində. Qeyd olunan təhlükəsizlik probleminin yaranmaması üçün mobil operatorlar ya ödəniş edilib alınan nömrəni balans artımı olmadığı səbəbindən ləğv edib yenidən satışa çıxarmamalı, ya da yenidən satışa çıxarıldığı təqdirdə sosial platformalarda həmin nömrə ilə keçmişdə qeydiyyatdan keçirilmiş hesablara girişin qarşısını almalıdır. Orxan Aslan, Elvin Muradov, APA TV.